Gündəmə düşübdür rəzil düşüncə. Kim ilə kim gəlib həyata birgə, soruşsan həyatdan bixəbər kimsə, gətirir gündəmə rəzil düşüncə. Ayıbı yox sayan çoxalır artıq. Abırsız, həyasız rəzillər artır. Gənc olan qocanı daha heç sanır. Ailədən başlayır bu cür rahatlıq. Allahın qanunu gözə oxulub. Lənətə gələnlər gündəmə qonub. Nigahdan kənarda yaşanan həyat bəzi insanlar üçün maraq doğurur. Bu ayıb, bu xəta deyinib duraq. Görəndə onları tənə ilə vuraq. Alçalan simalar gəlməsin başa, gündəmə düşməsin bu cür insanlar. Bir kitab içinə həyat sığdırır. Yarımçıq qalanlar xəta sığdırır. Alınıb oxunmaz kitablar çıxır. Ayılın adamlar, rəzalət çıxır. Yaza bilməyənlər qələmə vurur. Səhv olan insanlar hədəfə vurur. Əxlaqsız yaşamaq normal sayılır. Təmiz insanlarsa təəccüblə baxır. Sən sözü bilmirsən, yazma heç nəyi. Yaşadın həyatı, öymə özünü. Gənclərə yedirtmə öz düşüncəni. Yaşın azdır səni, danışma böyük. Onsuz da çoxalır bu həyasızlar. Nigahdan kənarda ar yaşayanlar, zinanı həyatdan normal sayanlar hesabat verəcək Allaha bir gün. Durduraq söz ilə oynayanları, həyatı bilmədən yaşayanları. Allah izin verməz boş yazarlara, gətirsin gündəmə günahlı ziyan. Səmimi söz demək bu deyil əsla. Bildiyin deyil düz, həyasız olma. Səviyyən yerlərdə əzilib durma. Tanıyan biləcək günah kimdədir. Qoymayaq başlara az gözlüləri. Vəhşidir canavar, doymaq bilməz ki. Rəzillik dünyada pis düşüncələr. Həyasız adamlar göz süzəcəkdir. Qaldırma özünü lap başa adam. Bilənlər bilir ki, kimdir ki yaman. Ailədən, uşaqdan soyudan adam. Dərk etməz namusu, həyasız adam. Kimliyin məchuldur, sən ki bir yoxsan. Yoxuşa düşübdür həyatın başdan. Ziyanı, xətanı millətə yayma. Bazarda satılmır namusla həya. Ya Rəbbim, boğulur dünyada haqqı deyənlər. Həyanı, abırı yox etmə bizdən. Məhkumdur ölümə rəzil düşüncə. Sən qoru milləti, düşməsin dibə.